Nə? Mən və vloq? Yaxşı. Gedək dırnağımızı eləyək, amma öncəsində bir qaş arxitekturası etdirirəm. İlk dəfədir professional əllər qaşıma dəyir. Çox bəyəndim. Burada bir lazerə girib çıxıram. Lazerdən sonraki bu üz ifadəsi qızlar mənim başa düşdü. Nəsə bu qədər ağrı acı yetər, çıxıram. Lazer və qaş sonrası dırnaq öncəsi yarım saat boşluğum var. Yemək yeyəcəm. Burada mənzərəni o qədər bəyəndim ki, Bakını o qədər çox sevirəm ki, İlk önümə gələn yerə otururam. Çünki çox acam. Sifariş verirəm. Sifarişimi gözləyəndə burada çantamın içindəki xaosu, bazarı sizə göstərirəm. Yəni biabırçılıq. Yeməyim gəlir. Salmon bol və kök suyu yedim. Yol üstü kofe şopa dəyirəm. Ustama və özümə kofe götürürəm. Mən burada artıq günün, bilmirəm, 4 ya 5-ci amerikanosunu içirəm. Nəysə, gedirəm. Şəkərimin məni görəndəki üz ifadəsi yerim, yerim, yerim. Nəysə, başlayırıq. Burada ustamın öz dırnaqlarının gözəlliyini göstərirəm. Çox qəşəng idi, onu da bəyəndim. Ən rahatlatıcı mərhələ, məndən razılaşarsınız məncə. Bu halını da çox bəyəndim, amma biz ateş alev bir rəng elədik. Ay. Burada bizim bir balamız var. Körpəliyindən bu salondadır. Hər gedəndə onu belə mıncırıram. Adı Leodur, mənim şəkərim. Nəysə, burada gənclik mola gəldim deyəsən. Nəsə oxuyur bu qadın yenə. Qadın nə oxuyursan, kim təxmin eləyə bilər hansı mahnını oxuyuram. Burada bir şey lazımdır. Mən idman dəstə almalıydım. Ona görə tez bazar girirəm. Nə götürəcəyimi bildiyim üçün çox vaxt itirmirəm. Ölçümü götürürəm. 2 dənəsini sınayacağam və gedirəm geyinməyə. Birincini bəyəndim əslində. Rahat idi. Yəni, okeydir bu. Bunu götürəcəm. Yenə dırnaqlarına baxır, ilahi. İkincini isə çox da bəyənə bilmədim. Yəni, təsəvvür elədiyim kimi olmadı. Birincini alıram və çıxıram. Burada 2 dənə kepka sınayıram, amma heç biri mənə yaraşmır. Vaz keçirəm, almıram. Nəsə, evə, bay bay.